Martın 10-da Azergold Kapalı Səhmdar Cəmiyyətinin peşə və ali təhsil müəssisələri üçün elan etdiyi təqaüd proqramı müsabiqələrinin qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Mərasimdə Təhsil Naziri Emin Əmrullayev, Azergold Kapalı Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Zakir İbrahimov, Peşə Təhsili üzrə Dövlət Agentliyinin direktor müavini, direktor vəzifəsini icra edən Ceyhun Kərəmov, eləcə də ali təhsil müəssisələrinin rektorları və müsabiqə qalibləri iştirak edib. Tədbiri giriş sözü ilə açan Azergold Kapalı Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Zakir İbrahimov, təqaüd proqramları haqqında ətraflı bəhs edərək, layihənin kadr ehtiyacları üzrə cəlb olunması planı çərçivəsində ötən ilin sonlarından etibarən həyata keçirildiyini qeyd edib. Bildirib ki, sənaye və dağ mədən istiqaməti üzrə təhsil olan tələbələrə əhatə edən layihənin əsas məqsədi təhsilə marağın daha da artırılması, istedadlı tələbələrin potensial bilik və bacarıqlarının real iş yerlərində aşkar edilməsidir. Təhsil Naziri Emin Əmrullayev peşə sahəsində Azergold Qapalı Səhmdar Cəmiyyəti ilə mövcud əməkdaşlığın əhəmiyyətinə toxunub. Nazir bildirib ki, təqaüd proqramının tətbiqi gənclər üçün stimul kimi qiymətləndirilə bilər. O, həmçinin işə götürənlərin peşə təhsili sisteminə cəlb edilməsi, kadr hazırlığının işə götürənlərin tələblərinə uyğun aparılmasının zəruriliyindən danışıb. Peşə təhsili üzrə Dövlət Agentliyinin direktor müavini, direktor vəzifəsini icra edən Ceyhun Kərəmov da öz növbəsində Azergold Qapalı Səhmdar Cəmiyyəti ilə mövcud əməkdaşlıqdan danışıb. O deyib ki, 2021-ci ildə imzalanmış əməkdaşlığa dair fəaliyyət planına uyğun olaraq həyata keçirilən təqaüd proqramına Sənaye və İnnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzi və Sənaye və Texnologiyalar üzrə Gəncə Dövlət Peşə Təhsil Mərkəzindən ümumilikdə 60 tələbə müraciət edib. Ceyhun Kərəmov əlavə edib ki, Azergold Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşları bir neçə peşə təhsil müəssisəsinin müəllim heyəti üçün ixtisas artırma təlimləri keçirib və onların şirkətin istehsal sahələrinə səfəri təşkil edilib. Daha sonra təqaüd proqramı qazanmış tələbələrin təmsil olunduğu ali məktəblər, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, Azərbaycan Texnik Universiteti və Bakı Dövlət Universitetinin rektorları çıxış edərək, Azergold Qapalı Səhmdar Cəmiyyəti ilə imzalanmış anlaşma memorandumları çərçivəsində görüləcək işlər və ali təhsil müəssisələri üçün elan edilmiş təqaüd proqramının əhəmiyyəti barədə çıxış ediblər. Sonda təqaüd proqramını qazanmış tələbələrə sertifikat və xatirə hədiyyələri təqdim olunub.